Tam biz uşaq olanda boğazımız ağrıyandı, biz Bakıda yaşamışıq. Nənəm üstə əncir qurusu tökürdü, üstə biraz sarı kök tökürdü, biz onu içirdik. Doşab, yəni tut doşabı, üzüm doşabı, əmir o şirək haqla pişirdilər, əmir o qumla əzirdilər, 30 dəfə süzürdülər, onu içirdik. Amma sonra yavaş-yavaş bunlar getdi. İndi təzə nəsilə bal yedizdirməkdə, qaymaq yedizdirməkdə çətinlik çəkirik. Məsələn, mənim böyük oğlum 23 yaşı var. Məsələn, o balı sevir, amma qaymaqdır ki, belə üzün turuşdur. Halbuki dünyada hər şeyin yaxşısına qaymaq deyirlər də. Yəni, niyə bu dadlar dəyişir? Yeni nəslin o dad imkanları nəylə dəyişdilər bu? Fast foodlarla dəyişdilər. Ay yox, hanım, neçə dəfə fast food? Neçə dəfə fast food yemisiniz? Mən fast foodu, nə bilim, bəlkə belə çox nadir, doğrudan ya bir ya iki dəfə. Nədadır o? Heç nadmır. Ondan nəsə qoxu gəlir. Dad yoxdur. Bunlar fast food nəslidir. Dad anlayışı yoxdur. Yaşı 25-dən, belə deyim də, 25-30 arası olan pakaliniya, bunlar fast food nəsildir. Bunlar nə ev yeməyi yemirlər, bunlar nə ancaq xoşlayırlar restoran, fast food, nuggets, dönər, yəni dönərçi nəsildir. Ona görə də bunların nə fiziologiyası, nə biologiyası, nə bərbat gündə qalmışsın. Dünyada ən zərərli şeyləri bəhbəhlə yeyirlər, amma ən xeyri şeyləri yemirlər. Qoxu yəni, var verir, yəni, dad anlayışı. O gənclərimizin ağızları dəyişir və bunda... Bunu da qeyd edeyim, anaların və valideynlərin çox böyük günahı var. Niyə? Çünki uşağa ev, ana yeməyi, mədəniyyətini... Əvvəllər bizdə nətər idi, ata gəlirdi, evin masanın başında otururdu, bütün ailə yiyordu, bir yerdə yeməklərini yiyirdilər, məcbur ev yeməkdir, restorana getən var idi. Birinci yemək, ikinci yemək, sub mütləq yedirilir. İndi birincisi o mentalitet aradan çıxır. Ya da saat 12-də Voltdan yemək sifariş edirlər. Saat 12-də pizza qonaqlığı verirlər, içi bizimkilər qarışıq. Yəni, fast food qidalanmasının nəticəsində uşaqların, gənclərin ağız adı dəyişdir və bu da birbaşa genetikaya təsir edən bir şeydir.